Bugün aynı dedim altında Türkçe gazetinde böyle bir yazı çıkıptı dostlar. Bu yazının müəllifi kimdi? Türk dünyasına siyanist təzkah. Böyle bir yazı çıkıptı burada. Qazze'de katlama devam eden İsrail Azerbaycan üzerinden Türk dünyasını bölmek ve Bakı-Ankara ilişkilerini bozmak için düğmeye bastı. Sinsi plan FETÖ ve İran Ali ile sahneye konuldu. Ve burada dostlar Yılmaz Bilgen'in haberi gedir. Ve aydın olur ki Nigar Öceday ile bağlı demeli müsahibe götürür. Nigar Hanım, Nigar Hanım burada öz fikirlerini seslendirir. İndi deyilsin Nigar Hanım koşurub artık. Texniki problemler hall olub. Dəvət edeyim ve bir yerde başlayalım. Nigar Hanım hoş Nigar Hanım hoş gördük. Hoş gördük Qurban Bey. Akşamınız xeyir. Herkes salamlayıram. Salam deyilsin. Salam deyilsin. Buyurun Nigar Hanım. Buyurun Nigar Hanım. Çünkü sesimizle kaydı. Neyse texniki problem var. Bilmemeli deyilsin. Ne baş verir? Ne baş verir? Buyurun. Qurban Bey, buyurun. Buradan çok pis görsənir, hem de ağır görsənir, onu da size deyim. Ve ben sosyal medyada da, buradaki yazdığım gazetlerde de, köşe yazılarımda da günlerdir yalan, uydurma masallarla Azerbaycan'ın sanki İsrail'e ordu göndermiş kimi bir tavrı ortaya koyan Azerbaycan televizyasında ve gazetlerindeki siyonizme xidmət edən cahil sürünün, qara ruhu, ben bunu böyle adlandıracağım. Ve kütlenin, kütle biliyorsunuz, küt beyinlerin bir ortamda olduğu yerdir. Bakın, halkla kütleni karıştırmayalım. Ve o kütlenin, haygaraçı kütlenin bıraktığı yanlışlar yüzünden günlerdir. Ve bizim de durumumuz o kadar zordu ki, ben Türkiye'de yaşadığım için, Azerbaycan'da bir şey olanda da bana sorurlar, Türkiye'de bir şey olanda da bize sorurlar. Ve ben bir gazeteciyim ve ben Azerbaycan'ın mövqeyini ortaya koymaya çalışıram, bilirsiniz bu olaydan derhal sonra Birleşmiş Milletler Təşkilatında bir mesela Azerbaycan bundan bağlı mesele kaldırdı, müzakereye çıxarıldı ki mövqeyini koyur. Ondan başka İslam ölkələrinin toplantısında İslam ölkələrindən 20 ölkə katılmıştı. Onun hemen gələn Azerbaycan idi ve Azerbaycan 1 milyon 600 bin dolar Filistin'e para ayırıb. Filistin'den olan uşaqlar Azerbaycan'da illerdir burslu oxuyurlar. Yani pulsuz Azerbaycan devleti hesabına gəlirlər, oxuyub dönürlər. Ve biz bunu hatta Heydar Aliyev'le Yasin Arafat'ın görüşünden sonra bu karar alınmıştı. Ve biz bunu bildiğimiz halde Azerbaycan devletinin stabil bir siyaset yürüttüğünü, İsrail'e giderse Filistin'e de gelir, Filistin'e giderse İsrail'e de gelir. Bunu az önce rahmetli Vefa Qulzadə dedi, Allah rahmet eylesin. Ben talihin verdiği bir, belki yazdığı bir yazıdır. Ben Vefa müəllimlə dəfələrlə müsahibə götürmüşəm ve elə sizin rəhbəri olduğunuz Hürriyet gazetində de 3 dəfə ondan müsahibə götürmüşdüm. Ve 2013-cü ildə elə bu İsrail səfəri ilə bağlı mənim də Vefa müəllimlə bir açıklamam var idi. Burada Turkish News için geniş bir açıklama almıştım. Onda da biz onunla söhbət eləmişdik. İndi də tapdıq müəllimin müsahibəsidir. Çox maraqlı bir müsahibədir və mən bir neçə gün öncə də bunu izlədim. Ne yazık ki, bizim insanımız, Azərbaycan insanı görsəllər üzərindən danışır və Azərbaycan insanını yalan yeməyə alışdırdılar. Yalanı ortaya qoyurlar və xalqımız bunu bəhbəhlə yeyir. Rəhmətli Aydın Məmmədovun gözəl bir sözü vardı, deyirdi ki, bir milləti yox etmək üçün onun düşüncəsini əlindən alasan. Xalqımızın düşüncəsini əlindən alıblar və biz bugün araşdırmırlar, dirənir, israrla dirənir ki, Filistinin Ermənistan erməni soyqırımını tanıması ilə bağlı qərarı var. Deyirsən ki, elə bir qərar yoxdur axı, Filistin devlət deyil axı, sən bunu mənə göstər, qərarı göstər, gedir sənə montaj edilmiş Ərafatın ya da kimisə bir öpüşmə rəsmini gətirir, bax qardaşım deyirəm. Heydar Aliyevin Ərafatla öpüşən rəsmi var və başqa ölkələrin Ərafatla öpüşən rəsmi var. Bu öpüşmək rəsmi şey deyil,
İranın da prezidenti Azərbaycana gələndə Heydər Əliyevlə öpüşmə rəsmi vardı. O da gedəndə öpüşürdülər. Bu bir dövlətin bir dövlətə xəyanət eləməsi demək deyil. Və siz də zaten proqramlarınızı qoymuşsunuz. Burada mən nə Filistini, nə İsraili heç birini müdafiə eləmirəm. Mən doğularkən vicdanı ilə doğulmuş biriyəm. Və ədalətli olmağa çalışıram. Bugün eynən Azərbaycana bənziyən bir olay var. Mən Abbasın Bakıya səfərində, o da Talihin yeni işi, Ərafatın Bakıya səfərində də olmuş qəzetçilərdən biriyəm və mən zaman zaman bu olayların içində olan qəzetçilər olaraq biz o zamanki görüşlər və eyni zamanda görüş arxasındakı danışıqları rəsmi Azərtacın və digər qəzetlərin paylaşımlarını nöqtə virgülünə qədər oxuyub stenoqrama çıxardırdılar, buna qədər oxumuşuq. Və nə mutlu bizə ki, bugün prezident.az'da həmən stenoqramalar yerləşdirilib. Amma o qədər ağrılıdır ki, o qədər zordur ki, mənim millətim bu olmamalı. Mənim millətim Kamran Həsənli kimi, Elçin Aloğlu kimi fonlanan, dışarıdan bunlara servis edilən yalanı yeməməli. O yalanı alıb bunların yüzünə vurmalı. Gəlib orada yorum yazarkən, hop, burada dur. Sən nə danışırsan, sən burada məni niyə qandırırsan, bu belə deməyib, alıb o linki ora qoymalı. Amma nə yazıq ki, toplum və o kütlə buna hazırdır və bunu yeyir. Və Türkiyədə günlərdir, inanın, tamam, Türkiyə devləti zaten Azərbaycan devlətinin mövqeyini bilir. Azərbaycan devləti, hətta mən bir yazımda da yazmışam, Azərbaycan devləti də Türkiyə devlətdə, mən iki ölkənin kimliyini gəzdirirəm cibimdə və bu iki ölkənin qanunları ilə yaşayıram. Haqlarımı da bu ölkənin, iki ölkənin qanunları ilə arayıram və bu ölkənin ikisinin də qanunlarına görə Hamas terror örgütü deyil. Və o yüzden də mən iki ölkəmin qanunlarını ayaqlarım altına atmam. Çünki kim nə deyərsə desin, ölkəmdə qəbul edilmiş ən pis qanuna belə riayət edən biriyəm, çünki mən qəzetçiyəm. Mən bunu yapmazsam, başqaları nə yapar? O yüzden də mən iki ölkəmin terörist demədiyi heç bir quruma terörist demirəm. Və onlar bir mücahidlərdir və 44 günlük savaşda Həmasın sayfasına girib baxsanız, Twitter sayfasında durur, camilərdə Azərbaycan üçün dua edib, Azərbaycanın zəfərini rəsmi olaraq kendi səhifələrində təbrik eləyən bir azadlıq örgütündən danışırıq. Və bu örgüt 90-cı illərdə Azərbaycana ruslar tanklar yeridəndə, Erməniyə Fransadan və Amerikadan, eyni zamanda Rusiyadan, Hindistandan silahlar gələndə, Azərbaycan tək qalanda, ordusu olmayanda, Ağdamda, Füzulidə, Cəbrayildə, Qubatlıda, Şuşada, Laçında qəhrəman oğullarımız könüllü batalyonlar yaradıb döyüşürdülər. Çünki devlet yox idi, olan ortadakı Ayaz Mütəllibovun kukla devleti, sonra da Xalq Cəbhəsi gələndə zaten gücümüz yox idi. O yüzden de xalq özünü müdafiə qüvvələri yaratmışdı. Yaratmasaydı, erməni kafamdan keçib gəlib, Zəngilandan qadını qızı alıb götürüb gedəcəkdi, səsini çıxara bilməyəcəkdi. Qubatlıda yapacaqdı, səsini çıxara bilməyəcəkdi. Gorsdan gəlib Laçındakını alıb götürüb gedəcəkdi, səsini çıxara bilməyəcəkdi. Göyçədən keçib gəlib Kəlbəcərdən alıb götürüb gedəcəkdi ki, zamanla da bunu etdilər. Biz bunu bilirik, Kəlbəcər işgal olunanda ordum olmadığı üçün, özünü müdafiə qüvvələrimdə of tüfəngi ilə olduğu üçün və 50 ildir bir ölkənin topraqları işgal olunub. 47-ci ildə Alman zülmündən gələn və ona qucaq açan insanların yurdunda 48-ci ildə bir qondarma devlət qurulur. Eynən Ermənistan kimi. Mən Ermənistanlıyam və mənim torpağım üzərində Ermənistan qurulub. Oxşar cəhətimizə baxın. Heydər Əliyev də zaten buna görə, indi biz deyirik İrana görə, biraz da buna görə, çünki sabah biz onu yapardıqsa, bugün Birləşmiş Millətlər Təşkilatında 57 İslam ölkəsi var. Və mənim qərar qəbul edərkən ki, mən 2020-ci ildəki savaşımı Birləşmiş Millətlər Təşkilatındakı 4 qərarnaməyə dayanaraq verdim. Yoxsa bizim nə qara gözümüzə, nə qara qaşımıza aşıq olmamışdılar. Səsini çıxarana dedik ki, kusura baxma, sən imza atmışsan və oy vermişsən. Mənim o toprakları işqaldan azad etmə haqqım var. Eyni qərar İsrail üçün də var, 11 qərar var, işqalçı qərar. Və bu qərarın ki, həmin bizim lehimizə çıxarılan qərarların heç birində nə İsrailin oyu var,
Çünkü İsrail'in işine gelmezdi. İsrail mənə niyə oy versin? Çünkü onun özünün işgalçı olmasıyla bağlı qərar çıxarıb. Tam əksinə, o qərarı ləğv edilməsi üçün 2020-ci ildə Birləşmiş Millətlər Təşkilatının lütfən hər kəs, aydın insanlarsınız, yazın Birləşmiş Millətlər Təşkilatının sitəsinə girin. 2020-ci ildə ermənilərin təklifi ilə Azərbaycanın o qərarların ləğv edilməsi barədə bir məsələ müzakirə etdilər. Orada belə İsrail çəkimsər qalıb. Hani sizin dostunuz, qardaşınız idi? Ve biz bu şeyleri, bakın arkadaşlar, siz bir devleti sevebilirsiniz ama bir insan öz milletine yalan söylüyorsa vatana hayanettir. Çünkü sen tarihi saxtalaştırırsan, sen tarihi yalanlaştırırsan, başımıza bugüne kadar ne geldiyse biz tarihi saxtalaştırdığımız için geldi. Biz ermeniler bize yaptığını 18-20. Ilde, 37. ilde, 48-53. ilde yapılanları biz doğru aydın insanlarımıza söyleseydik ne Xocalını yaşayardık, nə Malıbəylini yaşayardıq, nə 20 yanvar qətliyamını yaşayardıq, nə də sonraki faciələri yaşamazdıq. Biz ən azından qarşımızdakı düşmənin nə qədər acımasız olduğunu bilərdik. İndi göz görə görə millətə yalandan bir qəhrəman sunursunuz. Türkiyənin yaptığı, ki bunu kimsə dana bilməz, Türkiyə Cumhuriyyəti bugün belə Azərbaycana dəstək verdiyi üçün beynəlxalq təşkilatların, Avropa Birliyinin və bugün bəhbəhlə hamının təriflədiyi demokratiya dediyəsində demokratiyanın olmadığı Avropanın da, Amerikanın da, Kanadanın da yaptırımları ilə üz-üzə qaldı və məruz qaldı. İHA və SİHA'ların kameralarının anında iptal etdi Kanada. Nə üçün etdi? Azərbaycana dəstək verdiyi üçün. Geçerçe deyirsiniz ki, Azərbaycandan bir şey qazanır deyə. Azərbaycandan bir şey qazanmır. Kafqazlarda Türk'ün izinin silinməməsi üçün gərəkirsə kendi maraqlarını qurban verir. Bunu hamınız bir o boş kafanız o deyənlərə deyirəm, yazın. Bir türk, bir qardaş bir qardaşa nə insan marağında dəstək olmaz. Amma qardaşın olmayan başqa biri sənə mütləq və mütləq maraqlarla dəstək olur. Biz savaşın ilk günündən son gününə qədər Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı Recep Tayyip Erdoğan'ın canlı yayımda Azərbaycana sıkılan kurşun mənə sıkılır dediğini gördük mü? Gördük. NATO'nun inventarında olan F-16'ları bakın. Bu çok önemli meseledir Qurban Bey. NATO'nun inventarında olan silah Türkiye Cumhuriyeti'nden başka aynı zamanda NATO'ya hesap verirsen. Bakıya bırakıldı mı F-16'lar? Bırakıldı. 44 gün F-16'lar geri gelmedi. Ve Türkiye Cumhuriyeti'nin insanları kalkıp hop hop dur. Benim vergimle aldığın silahı hayır ola sen Azerbaycan'a verirsen. Dedi mi? Demedi. Ki deme hakkı var idi. Ve NATO'nun bütün sıkıştırmalarına rağmen bütün ordusuyla, askeriyle Generalımız rahmetli Polat Yaşımov vurulduktan sonra dərhal Azərbaycana geldi mi? Geldi. Mənə buradan herkesten ricam var. Netanyahu'nun Twitter'da sayfası var. 44 günlük 2020 yıl 44 günlük sayfaya girin. Orada bir defa olsun belə Azərbaycana başsağlığı en azından gəncə vurulanda bir başsağlığı yazıbsa söz verirəm hepinizin elini öpəcəm. Böyle fantastik misallar anlatmakla, axı bu milletin hamısı cahil değil arkadaşlar. Sizi izleyen aydın insanlar var. Yalan danıştığınız için izlerken tu senin dedene deyir. Ya dedenize de mi saygınız yoktu? Milleti niye yalladırsınız ve unutmayın. Bugün Filistin'de körpə çocukları öldürülür. Hamınızın evinizde uşaqlarınız var. Hamınızın evinizde hanımlarınız var. Ve bu savaş 31 gün önce Hamas'ın vurdu, gelip ablukaya almasıyla olmadı, vurmasıyla olmadı ki orada da rehinelerin açıklamalarını hamısın Qurban Bey size de atıran bilirsiniz İngiliz dilinde açıklamalar var orada deyirlər ki biz Hamas geldi, gelerken İsrail askerleri bizi devreye aldı ama sonra İsrail askerleri bizi atmağa başladı. Ya düşün. Ben Nigar Hanım, ben onu vermişim Efir, hemen o kadrları vermişim. Kadrları vermişim. Bəli. Yani ben sizinle zaten danışanda bilirsiniz, ben dil bildiğim için daha çok yabancı gazetçileri ve yerler orada olan gazetçileri çok izleyirəm. Ve ben olaya her şeyden önce insani olarak yanaşıram. Bugün orada günahsız insanlar öldürülür. Gazze'de bir tek Ərəblər yaşamır. Bizim toplumun kafasına bir çakma bir İngilizlerin uydurduğu bir tarihle bir Ərəb düşmənliyi yerleştirirler. Avropalının da kafasına bir Türk düşmənliyi. Barbar Türkler, vahşi Türkler, bize yapılan eyni şeyi de bizim içimizde Ərəb için deyirlər. Ben hiçbir milleti savunmuram ve her milletin içinde pisi de var, yaxşı da, ama unutmayalım. Gazze'de 200 bin Türk yaşayır. O Türkler bilirsiniz kimdir? Selahaddin Eyyubi'nin zamanında
o torpaqları işgaldan azad etdikdən sonra Batı Azərbaycandan, Zəngilandan, Qarabağdan və Naxçıvandan götürdüyü insanlarımızdır ki, bugün Qəzzada onlar ölüm-dirim savaşı verir. Həmas komutanlarının əksəriyyəti o türk kökənli, o bölgədən gələn insanlardır. O direnən insanlar var orada, direnən körpələr var və bu o titriyən körpələri görəndə, görəsən bunlar o videolara baxırlar mı? O titriyən 4 aylıq, 3 aylıq, 5 aylıq uşaqlar necə terrorist ola bilər? Bir insanın bir vicdanı ola bilməzmi? Eyni şeyi bizim üçün yapdılar. Gəncəni vurdular. Gəncədə körpə uşaqlarımız öldü. Götürdülər. Xocalıda öldürdükləri uşağın rəsmini koydular. Dedilər ki, Azərbaycan ordusu bizim uşaqlarımızı belə qətliam yaptı deyə. Və bu hansı qəzetdə yazıldı? Televiziya, Fox News, Washington Post, New York Times. Hepsinin arxasında Qurban bəy kim durur? Yahudi lobbisi. Bəli, Yahudi lobbisi. Hani bu Yahudi lobbisi bizə dəstək verirdi? İndi gələlim Vəfa müəllimin dediyi məsələyə. 2013-cü ildə görüşdən sonra Amerika Kongresində ya da sonraki dönemlerde biz kongresdə oturanların ya da onların əlində olan medianın Azərbaycanın lehinə bir dənə qərar çıxartdığını ya da bir cümlə yazdığını görə bildik mi? Sadəcə bəzi kongresmenlər bizdən rüşvət almaqla məşğul oldu. Bahalı xalçalar, bahalı valizlə paralar. Onlar çox yaxşı bilirdi ki, üç nəfərin səsi ilə Amerika Kongresində heç bir şey keçməz. Sadəcə sağacaq Meranos qoyun lazım idi bunlara. Qoyun onların sülaləsi və içimizdə parayla aldıqları xainlərdir. Və ölkənin içərisində siyonizmin çox iyrənç bir oyunu gedir. Azərbaycan mediasına baxıram. O gün Azərbaycan televiziyası tamamen İsrail mediası ile değil, İsrail mediasını izleyirəm, Qurban bəy. Orada belə en azından karşı tərəfin şeyini verirler, neçə nəfər, en azından 500 demesə de 5 nəfər öldü deyil. Baxdım ki, Azərbaycan Dövlət Televiziyası, ASTV, durmadan Twitter'da ancaq rəsmən özlərini öldürürler, rəsmən İsrail'in elə bir ki, Netanyahu'nun yanında oturup yazırlar. En sonunda bunlara dedim ki, bəyəfəndi, qızsınız, qadınsınız bilmirəm ama siz fərqindəsiniz mi ki Azərbaycanı hədəfə qoyursunuz? Azərbaycana beynəlxalq təşkilatlarda oy verən 57 İslam ölkəsinin ən az 40 Azərbaycana oy verir. Və siz bunu yaparkən Azərbaycanı hansı duruma soxduğunuzdan xəbəriniz var mı? Azərbaycanın Cumhurbaşqanı o Kudüsün başkənt məsələsində Amerikaya kafa tutmuş. İstanbul'da geldi 2018-ci ildə. Trump'ın vaxtında Amerika'ya kafa tuttu, dedi ki, o kararınıza yeniden bakacaksınız. Ve Azerbaycan başkenti, Filistin'in başkenti olarak oranı tanıyır ve oranın müqəddəs olmasıyla bağlı bir çıxışı var. Dedim ki, siz ölkə başçısına karşı çıxaraq bunu necə yaza bilərsiniz? Yazın, Filistin'in vurduğu, mesela dünən dəmir qübbələr dedikleri, möhtəşəm dedikleri Allah'ın bir hökmü var. Siz bilirsiniz, mən sabah dönən bir uşaq videosu paylaşmıştım. Demiştim ki, bu uşaqların səsini duymayacaq mı sanırsınız? Gecə duydu. Kendi attıkları füzeler sistemdə sorun yarandı, qayıdıb özlərinə dəyirdi. Baxın, bu bir işarədir və Allah o qədər böyükdür ki, insana bir işarə verir. Bax, mən səbirlə sənin düzəlməni gözləyirəm deyir. Amma döndü öz kafalarına dəydi. Və mən buna yazanda ki, baxın, siz yanlış yapırsınız. Xocalıda yapılan qətliyamın daha betərini yapırlar. Və hazırda yerləşim mərkəzləri var ki, Yahudilər orada İsrailin ərazisi deməyək, İsrailin işgal etdiyi ərazidə vətəndaşların zeytun bağlarına, tarım ərazilərinə gəlirlər, döyürlər, insanları əlindən alırlar. Və oradakı insanlar çox pis vəziyyətdə. Siz bunu ən azından tərəfsiz olan deyə yazdım. Nə yaptılar Qurban bəy bilirsinizmi? Məni əngəllədilər. Mən Ermənistanın ictimai televiziyasına, Ermənistan dövlət televiziyasında 44 gün boyunca erməniləri yerdən yerə vurub, siz işqalçısınız, ora mənim ata torpaqlarımdır, oraya xəritələr göndərdim. İnanın, bu gün belə girib baxsanız məni əngəlləmədilər. Əngəlləmədilər. Çünki adamlar, yəni fərq etməz, bir girir, baxır, görür bu qazetçidir. Mən də təbii ki, bunların əleyhinə yazdım, çox da belə tit oldu, paylaşıldı, Bakıdan da mən arayanlar oldu. Amma dediyim budur, Azərbaycan mediası necə çalışacağını bilmir. O qədər ona buna köləlik yapıblar ki, kafalarında qurduqları ağalara köləlik etmə haqqı var sanır. Dəyərli dostlarım, təbii ki, hamısına demirəm, Azərbaycanda çox az
beş parmağın, bir elin beş parmağı kadar vicdanlı insanlarımız var, vicdanlı aydınlarımız var, vicdanlı siyasetçilerimiz bir iki tane var. Yani bunu da demek istiyorum. Ama emin olun, Azerbaycan devleti de bundan rahatsız. Ama medya o kadar rahatça, öyle bir Tel Aviv'de oturuplar, Tel Aviv'den danışırlar. Ve bu Tel Aviv'den danışan elçini de, Kamran'ı da adım kimi eminim ki bir defa olsun İsrail'de olmamışlar, Filistin'de de olmamışlar. Çünkü İsrail'de olsalar, Kurban Bey, İsrail'in bir tarikatla idare olunduğunu bilirler. Çünkü İsrail devleti, siz bilirsiniz, sağ dedik, sağ kesim dedikleri, aslında Siyonizm, Museviliğin içinde, Museviliğin de değil, yeni bir kendilerine uydurdukları dinin içerisinde bir tarikattır. IŞİD kimi bir tarikattır. Ve dünyanın yöneticilerini, istiyor Arap ülkeleri, istiyor Avrupa ülkelerinde, bütün yönetimi ele geçirmiş. Bunlar küresel mafyadır. Ve bugün Amerikalı gazetçi de bunlara karşı çıkanda evine polis gönderirler. Avrupalı da gönderende evine polis gönderirler. O kadar rahattılar. Ve bunlar ele başa düşürür ki, mesela önce Rusya ile bağlı bir olay oldu, bilirsiniz. Rusya arazisinde Yahudilerle bağlı. Aslında oraya hesaplanıp, bilirsiniz mi? Sadece Putin zamanında önünü aldı. Oradaki ailelerden en az birini öldürünce hemen size yakındır, Azerbaycan onu alıp Qarabağ'a gönderecek. Arkasında Avrupa'nın birçok yerinde öldürecekler Azerbaycan. Qarabağ'a olsa gedir yoktu. Yerleştirin oraya. Ve bunlar gelecekti bizim sınırlarda, ne yapacaktı? Bugün 47'de yalvara yalvara elini öpe öpe geldiği Gazze'da yaptıklarının eynisini bir süre sonra bizde yapacaktı. İran arazisinde 40 milyon Türk var. Çok yakışı bilirler ki İran'da her hansı bir partlayış olarsa 40 milyon oradan bağımsız Türk devleti olarak çıkar. Ama indi ile yapmayacaklar. Çünkü Gazze'nin nece bağımsız olmaya koymullarsa aynısını İran arazisindeki Güney Azerbaycan'a yapacaklar. Önce kuzeyi, ellerindeki bombalarla Azerbaycan uyanmazsa, ve ben bugün bunu yazmıştım ve herkese de dedim, onların derdi İran değil. Bu adamların derdi, çok yakışı bilirler ki Kafkazlarda Ermeni ile, o büyük Ermenistan hayalleriyle Türk dünyasını parçalamak için bir oyun var idi, servis etmiştiler. Kafkazlarda bunu yapamadılar, Ermeni ile bunu yapamadılar diye indi şımarık terör örgütü olan İsrail ile, ben ona devlet demirəm. Çünkü bir devlet Azerbaycan ve Türkiye kim olur? Biz Qarabağda Gəncəyə füze atılarken Azerbaycan'ın Ermənistanı vurma məşru haqqı doğmasına rağmen karşı tarafta neyinki Ermənistana işgalde olan Qarabağa belə bir füze atıp sivil burnu qanatmadık, devlet idik. Ve bu ayın onunda ateşkəsinlə bağlı imzalanan məlum qərarı hamımız eleştirdik. 3 il boyunca devlet olarak istihbaratıyla Xankəndində, Xocalıda, Xocavənddə içəridə terör örgütlərinin yerini müəyyən elədi və dedi ki, ya mənlə hesablaşırsınız ya da mən sizi oradan almasını bilirəm. Hemen ne oldu? Hamısı köçdü getdi və əlinə içəridə olan bütün terör örgütləri ilə danışıqları. Təbii ki, burada Türkiyənin böyük əməyi var. Kimsə bugün Türkiyənin haqqını İsrailin ayağına yazamaz. Buna biz izin verməyiz. Paramızı vermişik. Silahımızı almışıq, özü də paramızı elə verməmişik. Azərbaycan Cumhurbaşqanının A Haber'də Kerim Bey'ə verdiği müsahibəsində Kerim Bey ona sorur ki, İsraillə bağlı münasibətləriniz, deyir ki, biz İrandan, Rusiyadan, Belarusiyadan, Hindistandan silah alırıq. Aynı zamanda İsrail'den de silah alırıq. Paramı verip hele almadığım silahların parasını böyle ödəmişəm. Paramı verip alıram. İki de bir bunu bizim ayağımıza yazarak bizi harasa çekmeye çalışmayın. Bunu Azerbaycan'da oturup Azerbaycan iktidarının televizya ve gazetelerinde çalışanlar, Azerbaycan Cumhurbaşkanı deyip, Netanyahu İlham Əliyev'den sizin için çok çok değerlidir. Siz İlham Əliyev'in hükümeti döneminde villalar, yatlar, qatlar, gazetelerin binasından bedava evler almışsınız. Bazı ağanıza xəyanət etmeyin. Bir önce bir prosesin gedişatına bakın ve unutmayın. Bir zamanlar eynən Rusçu, İrancı bir kəsim var idi. Həmin kəsim bugün İsrailçidir. Əmin olun buna, Qurban Bey. Həmin kəsim bugün İsrailçidir. Ve baxıram əksəriyyətinə, hamısının da birləşdirən bilirsiniz nədir? İslam düşmənliyi deyil. Bunların hamısını birləşdirən Türk düşmənlidir. Bəli, İslam düşmənçiliyi de var. Çünkü İslam dini onların siyonizminin getirdiği əxlaqsızlığı olduğu yere bırakmır ve kapısını açıp bırakmayacak. Çünkü bunların getirdiği ahlaksızlık,
Kişiyle kişi evlensin, kadınla kadın evlensin, değerler yok edilsin ve öyle olunca da insanlar düşünebilmeyecek, sapık zihniyet bunlardan ne talep edecek, hak mı talep edecek ve kölelerini yaxşı idare edecekler ve köleler atılan yalanlarla uyutulacak. O kadar dehşetli bir proses gelir ki, ama ben devletimize inanıram ve bu proses bir növ devletimizin de xeyrinədir. Devletimiz yaxşı gözlem yapırsa, artık o arkada gizlenen, maska arkasında gizlenen ve en iğrenç tarafı da nedir bilirsiniz mi? Qurban Bey, bunlar Bozqurd işarəsi, Qurd işarəsi, Elçi Bey'in resmi, Mehmet Emin Rəsimzadənin resmi, Atatürk'ün resmi, Turancılık, Tengricilik arkasında altında gizlenirler ve bir sapık bir zihniyetlerini bu mühteşem insanların resmi arkasında saklayacaklarını sanırlar. O sloganlarla dünya bitti. Artık 2023. yıldayız ve 2006'da da İsrail bunu yapmıştı. 2006'ya kadar ben de ya İsrail bize ne yapmaz demirdim, ama 2006. yıl katliamlarını yazmış bir gazeteciyim o dönemde. Hamı bunu bilir. Herkes susanda ben içeriden bizim ben her zaman Filistin'deki Filistin Türkmenleriyle çok yakışık münasebetim vardı. Onlarla bir iletişim var benim. Maalesef tanıdığım Hüseyin abinin 4 oğlunu geçen hafta kaybettik ve 9 nevesi öldürüldü. Ve ben sayfamda, Twitter sayfamda yazmışam. Yəqin ki dostlarımız görür. Bu ağrılıdır. Özüyle de heç bir iletişimini qura bilmirik. Çünkü evi dağılmış, hara qaçmış. İnşallah sağdır. Sağ olursa yeniden iletişime keçeceğim. Tek duam sağ olsun. Ve hep benimle danışanda deyirdi ki, bilirsən mi? Mən Azərbaycandan, Muğandan buraya gelen bir aileyim. Ve Qarabağ Savaşı'nda günlerle dizimi yere koyup evlatlarımla, torunlarımla dua edip ağlayırdım ki Azerbaycan ordusu zəfər kazansın. Benim için ağlayan kardeşimin, benim için camilerde, cuma namazlarında dua eden dindaşımın, kim ben bu kelimeni bəzilər deyir ki, din benim kardeşim değil, benim kardeşimdir. Türk benim qan kardeşimdir. Talış, Kürt, Ləzgi, Azərbaycanda mənlə bərabər Azərbaycanın bütövlüyü uğrunda vuruşan o qəhrəman millət də mənim din qardaşımdır. Və mən onlarla bərabər şəhidlər xiyabanında oğlanlarımız qoyun qoyuna yatır. Kimsə kusura bakmasın. Siz istəyirsiniz deyə, siyonistlər istəyir deyə, mən o şəhidlərə və onların ailələrinə xəyanət etməm. Və sizləri də biz elə birlikdə o qardaşlarımızla birlikdə göməcəyiz. Bunu da çox yaxşı bilin. Bir tərəfə də yazın. Və Qurban Bey o qədər ağrılıdır ki, inan sizlə danışarkən o uşaqların görüntüsü gözümün önündən keçir və çox həyəcanlıyam, çox üzgünəm. Günlərdir mücadilə verirəm. Biz belə bir insan ola bilmərik. Biz Xocalıda bunu yaşamışıq. Türkiyə Cumhuriyyəti Xəndək operasyonu yaptı. 900 askerini şehit verdi. Türkiye'nin güneydoğusunda ve 900 askerini bir ayın içinde şehit veren Türkiye, o şehitlerin 250'si evlerde gizlenen teröristleri almak için içeri girerken içeriden atılan silahla öldü. Ama bir binaya bomba atmadı, bir binaya füze atmadı. Afrin'e girdi, Afrin'de de aynen. Bütün evlerin içerisinde en az 4 tane terörist aileleri siper olarak saklamıştı. Ve Türkiye Cumhuriyeti orada yüzlerle şehit verdi ve bir dene sokağa körpelerin oynadığı, kadınların durduğu yere bomba atmadı. Bugün böyle geçen hafta bir MİT'in bir operasyonu vardı. Tam şehrin ortasında İHA ile bir operasyon yapır. İnanın tam merkezin içerisinde PKK'nın olduğu, gri listede olan teröristin olduğu arabanı ele vurur ki yanında bir metrinde duranlara hiçbir zarar gelmir. Hamısı çölüp bakır ki araba yanır. Bakın, devlet budur. Devlet terör örgütü değil. Bugün İsrail'in yaptığı terördür. Bunu herkesin kabul etmesi lazım. Biz bunu danışarken kendimize hedefe koyduk deyirlər. Bəli, mən doğruları danışacağım. Bırakın məni doğruyla hedef alsınlar. İnsanın bir vicdanı olar. Sənin əgər vicdanın varsa, sənin canın yanırsa, sən insansan. Tolstoy'un sözü var, deyir. Başkası için ağlayabilirsənsə, başkası için canın yanırsa, sən insansan. Sən insan ola bilməmsən. Orada çıxıb belə əllən qolundan paflasına, öy, öy, kardeşim burası restoran deyil, klarneti alıb çalasınız. Burası efirdir. Sizi izleyen bir kütlə var. Siz bu kütləyə
yalanı elə bir danışırsınız. Ve düşünmürsünüz mü bu kütlənin içerisinde Qurban Məmmədov kimi insanlar var? Ya da Qurban Məmmədovun burada izleyicileri kimi insanlar var? Bunlar sizden niye nifrət etsin? Adamlar senin yalanından nifrət edir. Sizin şəxsi məsələlərini bizi ilgilendirmez. İsrail səfirliyi sizə para mı verib? Haram zıqqımınız olsun, yiyin. Bir şey demeyin, de halalınız olsun. Siyonistan almışsınız. Ama vatana xəyanət için kullanırsa haram zıqqımınız olsun. Avropa Birliği'ni bunu da deyim, sonra keçeyim başka soruya. Niyar xanım qoşuldunuz mu? Niyar xanım qoşuldunuz mu? Buyurun. Qoşuldum. Yani özür dilerim herkesten Qurban Bey. Ben telefonla qoşuldum çünkü WhatsApp'tan gelen zeng kesti. Yani böyle, yani Qurban Bey, o kadar insanlara yalan bir şey yedirdiler ve emin olun ki bu da kalmayacak. Ben buna inanırım ve ben inanırım ki bunun mütləq bir sonu olacak ve herhalde devlet de ekmeği kulağına yemir ve biz bunu zaman zaman gördük. Bir zamanlar FETÖ'cular, Rusçular, ama bunu araştırsak, hele bugünkü dönemde de, ben bugünkü açıklamamda da var, bunun arkasında yeni aynı yüzler var ve ele az önce indi siz videosunu koyduğunuz adamlar. Bunlar Azerbaycan torpaqları üzerinde Kürdistan, yani dırnağ arası Kürdistan, aslında Böyük İsrail vəd edilmiş torpaqlar ve Böyük İsrail projesinin bir qoludurlar. Buna da bu siyonistler çok iyi bir para ayırır. Özellikle dünyada bilirsiniz, medyanı ele geçirmişler, medya bunların elinde. Çünkü medya müasir dövrün en güclü silahıdır. Atom bombasından daha etkili ve təsirlidir. Napolyon hələ 100 illər öncə deyirdi ki, bir qələmin yaptığını bir ordu yapa bilməz. Və biz bunu zaman zaman görmüşük. Məsələn, elə Peyğəmbərimizlə bağlı bir küçük bir karikatura, hatırlayırsınız 2005-ci il dünyanı ayağa qaldırdı və elə ondan sonra İslam dünyası oyandı. Ona qədər uyumuşdular. Aslında ondan sonra ya bunların bize olan münasibəti oyandı, ama tam olarak oyanmayıb. Oyanıb, xalq oyanıb, sadəcə başında duran Ərəb ölkələrin, elə İran'ın özünün, elə bütün İslam dünyasında başta oturanlar dünən Yemen'i gedib Amerika'ya şikayet edən, nə bilim İslam ölkələrini Amerika'ya şikayet edən Səudi Arabistanı və digərləri var. Biz bunu bilirik. Amma bunu xalqa şey edə bilmərik. Biz başımızda oturanlar hansısa bir yanlış yapır deyə biz bunu xalqa heç vaxt şamil edə bilmərik. 90-cı illərdə onlar şiədir, qoy getsin bunları şey qorusun, İran qorusun deyən başta oturan da var idi, ama xalq kimin yanındaydı? Xocalı faciəsini biz martın 4-də duyanda Türkiye Cumhuriyeti başta İzmir olmakla bütün camilərində fevralın 28-də mitinglər keçirdib Xocalıda qətl edilən insanlara dualar oxunurdu İğdırda, Kars'ta, Erzurum'da, İzmir'de, İstanbul'da ve başka yerlerde. Ve biz eyni şey de başka halklar için, biz ben bundan yana değilim, benim Yahudilerle bir sorunum yok. Yahudi halkı özü belə günlerdir etiraz edir. Onlara karşı belə siyonizmin acımasız davranışını görürük. İsrail'in özünde belə günlerdir insanlar etiraz edir, sokaklardadılar ve onlara karşı bu siyonist dinini getirmek isteyen bu sapık zihniyeti ve katil zihniyeti getirmek isteyenler acımasızcasına onlara neler yapır? Biz Amerika Kongresi'ne girdiklerini gördük. Ondan sonra tren garında, ondan sonra havalimanında, yani Yahudi halkının bu katliama itiraz ettiğini gördük ve görürük de bu ya da İran'da başında oturan bir şey yapır diye biz bunu bütün Farslara şamil edebilmelik Qurban Bey. Aynı şey Arap ülkeler için, aynı şey Türk dünyası için geçerlidir. Biz başta oturan bir şey yapır ya da gelir hansısa ülkeyle işleyir diye bunu bir halga yapmak, mesela ben duruma koymuşam, sizin de tanıdığınız biridir, sadece aksakaldır diye adını çekmek istemiyorum. Utandım onun yerine, bana şey yazmış, ben onu duruma koymuşam uşaqları, altına aynen böyle yazmış. Bu Ərəblər ölmeli millettir. O kadar zoruma getdi ki, hemen engelledim ve özüne de dedim, bey, benim size büyük bir hörmətim vardı ama bu zihniyette insanı sayfamda tutmak istemiyorum, kusura bakmayın, yolunuz açık olsun. Yani körpə uşağın öldürülməsinə başına bomba tutur. Bugün Həmas lideri az öncə bir açıqlaması var. Deyir ki, BMT'dən xahiş edirik. Bütün xəstəxanalarda birə bir komisyon təşkil edib gəlib xəstəxanaların hər tərəfini araşdırsınlar. İnsanları buradan köçürtmək için hastaneler vururlar. Ambulanslar vurulur. Ve bunlar kendinden bir şey uydurur. Eğer həqiqətən orada her hansı bir alt keçid olursa siz haklısınız deyir. Bu kadar da kendine emindir. Qurban Bey, yalanlarla, bak, Azerbaycan halkını alladan o kesim dünyanı alladır.
Ve artık dünya halkları bunun farkında. Sizin yaşadığınız London'da da insanlar sokaktadır. Ne yaxşı ki dünyamızda belə gözəl insanlar var. Yoxsa vallahi bunlar bizi bit kimi əzər gedər ve bugün susanlar, emin olun yarın o gün eyni şeyi bize yapacaklar. Çünkü sen sustukça sıra sana gelecek ve senin desteklediğini yaşamadan ölmeyeceksin. Allah eləməsin. Yani tabii ki devletimiz, Türkiye devleti buna izin vermez ama bizler izin vermeyiz. Ama yine de günahsız insanların öldürülmesinden deyirəm ki, niye ərəbdən niyə zəhlən gedir? Sevmirəm onları. Ümumiyyətlə mən İslamı sevmirəm. Ya kardeşim deyirəm, neyini sevmirsən? Məsələn, bak, bunların dinində, sənin qəbul etdiyin, siyonizmin dinində uyduruq bir bənd var. Deyir ki, çocuktan böyüyə, qadına hamısını kəs doğru öldür deyir. Yaxşı, sən deyirsən ki, İslamda, mənə göstər, Quranda görüm, harda deyib. Sənin deyir, oxumadan, bilmədən, araşdırmadan... Deyir ki, hə, anladıq da sən özür dilerim. Təbii ki deyirəm, mənim dinim də var, imanım da var, millətim də var. Mən özür dilerim ifadəmə görə. Yəni, anası bəlli, atası bəlli olmayanlardan deyiləm ki, bəllidir, mənim hər şeyim bəllidir. Mən dədələri haca gedib gəlmiş, hələ Sovetdən öncə bostanında əkirmiş ana dədəmlə danışıram. Hər kəs onu hacı həzi... Bostanında əkdiyini yığırmış, atı ilə də getməsmiş. Ayaqla gedib ki, onun inancı, onun yaşam tərzi. Siz buna hörmət etmək zorundasınız. Mən necə bir xristiyanın evinin qarşısında kilisəsi var. Kilisə zənciri şeydəndə, inanın o qədər alışmışam ki, o camidən səs gələndə televizorumun xodunu aldığım üçün kilisədən gələn o zəncir səsinə belə televizorda şarkı səsini qısıram Qurban bəy. Mən insanların dini, onun yaşam tərzi, insanların geyimi məni əsla ilgiləndirməz. İnsan qapalı qadında mənim üçün azad və özgürdür. Çünki o da bir özgürlük istəyir. O da bir cəsarətdir. Hələ-hələ toplumun bu qədər yozlaşdığı, cahilləşdiyi, onlara qarşı belə çiftə standartlarla yanaşdığı bir dönəmdə bir qadın qapanıb gəzə bilirsə, həlal olsun ona deyirəm. Çünki mənim üçün fərq etməz o qadın. Mənim cəsarətim yoxdur qapanmağa. Sizin kimlərinin dilindən qorxuram, onun cəsarəti var. Bu da bir cəsarətdir, bu da azadlıqdır, bu da özgürlükdür. Mən Türkiyə Cumhuriyyətində yaşamaqdan qurur duyuram deyə bir yazı yazıram. İndi sabah köşəm yayınlanacaq. Bunu da Amerikalı bir qəzetəçi var. Mənim dostumdur, səhifəmdə də var, Twitter'da da tez-tez onun şeylərini paylaşıram. Adam, bir tane de Amerika'dan asker var. İkisinin bir konuşmasını dinledim. Space odalarına gidirəm, ben onların odalarını dinləyirəm. Asker dedi ki, ben Amerikan askeriydim, Irak'ta insanları böyle öldürdüler. Geri döndükten sonra istifa verdim ve ben bugün Gazze'daki insanları savunuram filan diye, açık savundum diye polisle kapıma gelip beni ittiham edirlər. Həmin o qəzetəçi də bütün bir listə çıxartdı. Bir tək Twitter qalıb, hər yerdən bunu əngəlliyiblər. Və mən onlara eynən belə bir şey dedim. Dedim ki, mən qurur duyuram ki, Türkiyə Cumhuriyyətində yaşayıram. 30 min vətəndaşının qanına əli batan terror örgütünün propagandasını yapanlar var bu ölkədə. Və terror örgütünün propagandasını yapanlar demokratiya adı altında bu ölkənin məclisinə girmiş və o məclisdə hala bu ölkəyə Türkiyə Cumhuriyyətini ələşdirməsini bilir və birinin qapısına polis gedib uşağı ilə, qarısı ilə qorxutmur. Əgər həddini aşarsa, anayasa kurallarını aşarsa, haqqında sus duyurusu, bəli, həbs edilib içəri gedəcək. Amma yenə də nə Dəmirtaşın karısını, nə çocuklarını okuldan mən etməzlər. Və mən bu ölkədəki azadlığa görə, bu ölkənin o şəhidlərinə, o devlətə, başda Rəcəb Tayyib Erdoğan olmaqla bütün müxalifətinə, iqtidarına, hər birinə təşəkkür edirəm ki, böyle bir möhtəşəm bir devlet qurmuşsunuz və biz bu devletin qədrini bilməliyik. Və elə Azərbaycanın özündə bir sürü erməni propagandası yapanlar var idi. Qarabağ savaşı zamanı durmadan deyirdilər, ateş kəsir kəsin, başqasının toprağını işgal etdik. Sevinc Osman qızının batısının evinə polis getdi mi? Getməz. Ama Amerika'da durdu Azerbaycan askerine işgalçi dedi Qurban Bey. Ve biz bunun bir tanesi İsrail'de olsa, o, çünkü İsrail onların özünün inandığı saxta təriqatla idare olunan bir ölkədir. İsrail'de ne demokratiya var? Yekə-yekə deyirlər ki, demokrasi var. Qurban Bey, qurban olum, hansı demokrasiden danışırsan? O ölkədə sol görüşlü fikrini söyleyebilmez, o ölkede sağ dedikleri bir tərqat var ve bu tərqat o ölkəni istediği kimi ipi salıb boğazına. Bugün Netanyahu kendi masasını korumak için insanları öldürür, insanları. Ve Amerika'nın kuklasıdırlar, bunu da gelin etiraf edin, şımarık çocuklarıdır ve o şımarık çocukların kölesi olanlar utansın. Ve Azerbaycan'da oturup bu katillerin, ya olacaksınız bir kişi adamın kölesi olun.
Bir şərəfli bir adamın köləsi olun. Allah düşmənin də şərəflisini versin. Siz uşaq öldürəni, qadınlara təcavüz edin. Bugün İsrail həbsxanasında neçə yüz min Filistinli var? Onun yarıdan çoxu qadın və uşaqlardır. Uşaqlar, Qurban bəy. Bəli, uşaqlar, Qurban bəy, düşünə bilirsinizmi? 9 yaşında uşaq, ya Down sindromlu, dünən bir uşağı anasının əlindən bağırda bağırda aldılar, götürdülər. O qədər içim sızladı ki, Down sindromlu bu uşaq ya, xəstə, bu xəstə uşaq. Yəni, bu qədər mi düşdünüz? Və sizin möhtəşəm dediyiniz devlət gücü uşaqlara çatır. Möhtəşəm deyil, aciz, xəstə bir devlətdir, sonu yaxınlaşıb. Çünki bir insan kəndi həyatında da belədir, sonu yaxınlaşanda qudurur. Buyurun, Qurban bəy.